Salam, dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizə satışda olan daha bir mənzili təqdim edirəm. Başlamadan öncə 2 saniyə zəri kanalımıza abunə olmağı, videonu bəyənməyi və bu gözəl mənzil haqqında fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Mənzil yerləşir Yasamalda, Yasamal rayonu Zərdab küçəsində, yeni tikili binada, demək olar yeni təmirli və çox az yaşayış olmuş bir mənzili təqdim edirəm. 3 otaqlıdır, geniş 3 otaqlı mənzildir. Mən otaqlarda hər bir şey sizə göstərəcəm. Başlayırıq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapısıdır. Girişdən solda gördüyünüz qardaş mübiri yerləşir. Gəlin, içərisini də göstərim sizə. Yəni, dərinlik yaxşıdır. Əşyalarınızı rahat yerləşdirə bilərsiniz. Girişdə döşəmə, üstü döşəmədir. Işıqlandırma da, deməli, bura işıqlardan istifadə olunur, line işıqlar. Yerləşdirilib, gözəl tabloları görürsünüz, təmirin dizaynına uyğun otaqların yerləşməsini sizin nəzərə çatdırın. Burada sağ tərəfdə 2 ədəd sanuzel yerləşir, ayrı-ayrı solda mənzilin qonaq otağıdır. Bu hissədə isə mənzilin 2 ədəd yataq otağı, burada isə mənzilin mətbəxi yerləşir. Gəlinə başlayaq qonaq otağından bir-bir mən bütün otaqları sizə göstərim. Buradan daxil olaraq mənzilin qonaq otağına çox gözəl, geniş qonaq otağı var. Eyni də yaxşıdır, yəni dar uzun otaq deyil. Belə deyim, təxmini ölçüsü 25-28 kvadrat olar. Bəlkə biraz da artıqdır, yəni təxmini ölçü nəzər satdıram. Gördüyünüz şəkildə satılır, yəni divan, televizor, yəni mənzildə nə görürsə hər bir şey qiymətə daxildir. Deməli, burada pərdələrimiz asılıb, görürsünüz, hazırdır, stilistimi, kombidir, radiatorlar da qoyulub, mərkəzdə gözəl lüstrumuz yerləşdirilib, spotlar, gizli ışıq, yəni öz yerində tablolar, hamısı hazırdır. Keçək, digər otaqları göstərim sizə. Nəzəri çatdım ki, mənzilin sənədlərdə qaydasındadır, çıxarışı, yəni qubçası da var. Buradan keçirik mənzilin mətbəxinə. Mətbəxin də çox gözəl təmiri var. Buranın təxmini ölçüsü 18-20 kvadrat olar. Yəni, yaxşıdır ölçü olaraq. Gözəl mətbəx mebelimiz var. Tam axıra kimi də görürsünüz. Yəni, şüqafların içərisini də göstərim sizə. Yəni, tam axıra kimi yığılıb. Qaz peçi, aspirator, paltar yan, bu hissədə soyuducu. Yəni, burada da yuxarılarda yenə şüqafdır. Buradan mənzilin eyvanına çıxış var. 4 nəfərli stol stul da qoyulub. Burada girişdə olduğu kimi isti döşəmədir. Buradan keçirik mənzilin əsas yataq otağına. Belə deyim, bu otaqda əşya yoxdur, digər yataq otağına isə yataq taxt qoyulub. Sadəcə bu otaq əşyasızdır. Ümumi olaraq təmirin göstərim sizə. Eyni qayda ilə pərdələr asılıb, taxtın yeri bu tərəfdə nəzərdə tutulub. Gizli lüstr spotları qoyulub, hazırdır. TV internet çıxışsa əks tərəfdə yerləşir. Keçək buradan, ikinci yataq otağını göstərim sizə. Bura mənzilin ikinci yataq otağıdır. Bayaq qeyd etdiyim kimi, burada yataq dəsti qoyulub, hazırdır. Şıqaf da var və mənzilin bu yataq otağından şəhərə gözəl panorama var. Şəhər və dəniz istiqamətinə görürsünüz. Həm şəhər, həm də dəniz görsənir bu hissədən. Yəni, bu tərəfdən qarşısı açıqdır, heç bir bina qarşısını kəsmir. Keçək, sanuzelləri də göstərim, sonra mənzilin məlumatlarını və qiymətini sizin nəzərinizə çatdıracaq. Bayaq qeyd etdiyim ki, girişdən sağ tərəfdə burada mənzilin sanitar qovşaqları yerləşir. Buranı göstərim, ümumi olaraq sizə təbii ki, tam hazır vəziyyətdədir. Ərkəsində duş kabin yığılıb, içərisi çox genişdir, bütün aksesuarlar da var. Oynadır, ışıqlı güzgüdə, hər bir şey, necə deyərlər, ideal vəziyyətdədir. Burası isə mənzilin kiçik sanitar qovşaqdır. Buranı da ümumi olaraq göstərim təmirini. Tam hazır vəziyyətdədir. Belə, mən demək olar, hər bir şey isə göstərdim. Mənzilin məlumatdan bir daha nəzər çatdırım. Mənzil yerləşir Yasamalda, Zərdab prospektində, yeni tikili binada. Demək olar, yeni təmirli və çox az yaşayış olmuş bir mənzildir. Yəni, demək olar, yaşayış olmayıb, ev sahibi bəzi vaxtlarda gəlib qalıb bu evdə. Tam əşyalı deyilir, yəni gördüyünüz əşyalarla satılır, nəyi var idi. Burada deməli, divan, televizor, mətbəxtdə
paltaryan, soyuducu, bir yataq otağına yataq dəsti. Yəni bunlar hamısı qiymətə daxildir. Ölçüsü 125 kvadratdır. 18 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Sənədlər də qaydasındadır. Çıxarışı, yəni kupçası da var və mənzilin start olaraq qiyməti 325 min manat təyin olunub. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.